195. sualdan izah etməyə devam edir uşaqlar. 195. sualdayıq. If, ifli cümlədə bura present simple, bura isə future simple qoymalıyıq. O da hansısa cavabdadır. B variantında görürəm onu, 195-də. B variantında da var. Letter M. Amma B variantında düzdür. Present simple da future simple var, amma tərcüməsi belə olur. Əgər məktub göndərsə, xəbər vaxtında çatacaq. Məktub göndərsəmi, göndərilsəmi, məktub göndərilsə, o zaman present simple-dan məhsulunu qoyacaq. Bu da A variantındadır. If the letter is posted tomorrow, the news will reach in time. Əgər məktub vaxtında göndərilsə, xəbər vaxtında çatacaq. Əgər sabah məktub göndərilsə, xəbər vaxtında çatacaq, doğruca A variantı. 196-ya bax. If everything is all right, Nick, bura present simple is, will start, doğruca A variantıdır. İlk cümlələr davam edirik. 196-da da A variantını qoyduq. If everything is all right, Nick will start a new job next month. Əgər hər şey yaxşı olsa, Nick yeni işə başlayacaq gələn ay. 197-ci sualdan davam edirik. I didn't have such a good job when I... Mən belə işi, yaxşı işim yox idi, mən ölkəni tərk edəndə. Past simple olanda uşaqlar verin əsas cümləsində, burada da past simple qoyuram, o da B. When I lived in the country, okay, B variantında olacaq, bəli. Mən kənddə yaşayanda belə yaxşı işim yox idi. O da B variantında, indi şəhərə gəldim, daha yaxşı işim. 198-də baxaq. He will see, demək, əsas cümlə buradan başlayacaqlar. Əsas cümlədə will desə, when-dən sonra present simple olacaq. When Ben switches on the light, he will see your present. Demək, Ben işığı yandıranda sənin hədiyəni görəcək. 198-ci testdə A variantı oldu. 199-a baxaq. Baxın, burada da əsas cümlədə she will, yəni gələcəksə, ondan sonra present simple qoyacaq. When goes olacaq, o da y variantındadır. When Jane goes to London, she will do a lot of sightseeing. Jane Londona gedəndə çoxlu gəzməli, görməli yerlər görəcək. Doğrusu y variantı. 200-cü testə gəldik. Yesterday isə keçmiş olacaq, demək were bought. Bu da y variantı. Demək, these clothes were bought in different shops yesterday. Dünən bu paltarlar müxtəlif mağazalardan alınıb dünən. Dünənləri müxtəlif mağazalardan alınıb bu paltarlar. Doğruca B variantı. 201-ə gəldik. D. Newspapers. Last Sunday isə keçən 6-cı gün, keçən bazar günü. Demək, the newspapers were brought, gətirilibdir. Məktub, qazetlər. Keçən bazar günü gətiriliblər evimizə. Məktublar keçən bazar günü gətiriliblər evimizə. Doğruca D variantı oldu. 202-ci testə bir gəldik. As soon as is past simple, past simple var mı, yoxdur. No present simple, future simple qoya bilərik. 202-ci testə B variantına yapışdıracaq. Doğru olacaq. Amma belə də ola bilərdi. Got, let. Yəni past simple variantı da olardı, amma yoxdur. As soon as Mr. Gray gets to Manchester, he will let me know. Mr. Gray Manchester'a çatar çatmaz, o mənə xəbər verəcək. O mənə xəbər verəcək. 203-ə davam edək. 203-də də yenə as soon as-i görürsünüz uşaqlar. O zaman past simple. Qoyaq qoxların yerinə vardı mı? Yoxdur, o zaman lives will shut. O zaman D variantı qoyacaq. Yoxdursa past simple. Yəni bura bir yazının boşluğu var. Present simple. İki yazının boşluğunda future simple qoymağımız gərəkdir. 203-də onun görə D variantı oldu. As soon as everybody leaves the hall, guard will shut the door. Hər kəs zaldan çıxar-çıxmaz, axırana qapını bağlayacaq. 203-ü dedi, 204-cü testə gəlir. Siz də testləri izləyərkən suallarınızı yazın, suallarınızı comment eləyin. Comment şərh deməkdir. Şərh eləmiş var mütləq. Şərhlərinizi gözləyirəm. Fikirlərinizi bildirin. Suallarınızı yazın. Ki, sual cavab şəklində izləyək. Siz dərsləri sadəcə izləyib keçməyin. Məktəbdə necə, hazırlıqda necə, kursda aktiv olmaq lazımdır öyrənmək üçün. Burada da aktiv ola bilərsiniz.
İfden sonra present simple'ı yapıştıraq. Orada harada ikdən sonra dillərimi çıxım. Present perfect çıxım. Deyirəm hurry up. Aha, A variantı oxşuyur burada. A variantı da olacaqdır. A variantı da olacaqdır. 3-4 köşk var. Daha cavabı da belə olacaq. İfden sonra present simple qoyduq. Gəlcək. Əsas cümlədə future simple qoyduq. Tərcüməsi belə olur. Hurry up, tell us if Jack misses that train, he will not arrive in time. Tell us, əgər Jack o trenlə gəlməsə, vaxtında çatmayacaq. Doğruca baba var yəni. 205-ci testə gəlir. If, if-dən sonra will-lər çıxıramış bura. Vuldu da çıxıram. Present perfect, past perfect olmaz if cümlələrində qaldı. B variantı əlimizdə qaldı. 205-də B variantı olmuşuq var. If John doesn't leave at once, he will miss the chance to see the doctor. Əgər John dərhal getməsə, o doktoru görmə şansını qaçırdacaq. 206-cı testə baxırıq. Yesterday. Yesterday sualı vardı burada. Demək, didlər sual verədi. O da A variantında da 206-da A variantı. Sadəcə, past simple-ın sualını verdim, heç bir şey eləmədən. 206. What did Betty have for breakfast yesterday? Dünənləri Betty akşam yeməyinə nə, səhər yeməyinə nə yedi? 206'da A variantı oldu. 207. sual baxar çocuklar. 207. Yenə yesterday olduğuna görə did bir şey qoyaq. Did have. Didin yanında çocuklarımın tuzlu məstəcələr. Y variantı doğru cavabdır. What did Jack have for lunch yesterday? Dünənləri lunchda Jack nə yedi? 208'də gəldik. When I lived, past simple çocuklar. Demək, burada da bir past simple ya da past continuous olacaq. I was taken, mən həmişə bir avtobus qəbul edilirdim, yox. I took olacaq, past simple. Doğrucağımız D variant. I always took a bus home. Mən hər zaman avtobusa minirdim. When I lived in Moscow. Mən Moskovada yaşadım, həmişə avtobusdan evə gedirdim. D variant oldu. 209-cu testə gələr. I looked around and saw that somebody, mən ətrafa baxdım və gördüm ki, kimsə stolun üstündə çanta qoyub gedir. Had left. O da C variantındadır. 209-da C variantında. Ətrafa, çünki past simple seçmiş var. Past simple yox, keçmişli bir şey seçirik. Yəni, A, B, Y getdi. Onlar indiki zamandadır. D-də də past var, amma orada mən yəni tərcüməsində baxdım. Kimsə tərk edildi çantasını. Yox, kimsə tərk etdi, aktiv olacaq pasivin yeri yoxdur. 210. When Charles Dickens'ın söhbəçəsi keçmişdi 100%. Həmən indiləri çıxa bilərsiniz. Olay, getdi, baxaq. Charles Dickens Oliver Twist'i yazmağa başlayanda o artıq ad sanı qazanmışdı. Ad sanı qazanmışdı. O da diye variantındadır. Yəni, aktiv olmalıdır. Was only, o qazanılmışdı atsan, A bəndində də o qazanılmışdı atsan deyəməliyik, o qazanılmışdı atsan. Yəni, keçmişdə bir şey olacaq və pasiv olmayacaq, aktiv olacaq. Aynan z pasiv idi. 211-ə baxaq. Much progress lately. Lately, present perfect-ni göstərsidir. Okay, present perfect qoyacaq, o da has been made olacaq. Amma niyə deyirsiniz, z olmur? Tərcüməsinə baxın. Çoxlu C variantında aktivdir. Bizə aktiv lazım deyil. Çünki progress elənər. Eləməz, elənər. Çoxlu progress eləndi. Son zamanlarda aviasiyada. Çoxlu progress, çoxlu inkişaf eləndi. Qazanıldı. 212-ci testə gəldik. All his documents during the war. During the war a long time ago bizə past simple olduğunu göstərir. Documents. İtirərmi, itirilərmi, itirilər. Dokument özü itirməz. Ona görə 212-ci testə çıxdılar. D variant oldu. All his documents were lost during the war a long time ago. Onun bütün dokumentləri müharibə dövründə itirildi. Çox zaman qabaq. Dozağımız D variant olmuş var. İndi bu səhifəni də qutardıq. Siz videoları izləyirsiniz, şimdi bildirirsiniz. Tense formuları əsasdırlar. Çünki tense form demək olar ki, bütün qrammatikanın açarı da deyə bilərik. Bunları bilməsək, cümlələri başa düşməyəcəyik. Cümlələri də başa düşməsək, heç eləyə bilməyəcəyik ingilisini testlərini. Bu videoda bu qədər. Sağ olun, oğullar.